Hello everyone. Salam hər kəsə. Bugünkü dərsimiz 5-ci sinif dərsliyindəndir. Bölmə 9, dərs 1. Mövzumuz adına My favorite writer, mənim sevimli yazıçım. İlk öncə suallarla başlayıraq. Who is your favorite Azerbaijani writer? Sənin sevimli Azərbaycan yazıçın kimdir? My favorite writer is Süleyman Sani Axundov. Mənim sevimli yazıçım Süleyman Sani Axundovdur. Who is your favorite foreign writer? Sənin sevimli xarici yazsın kimdir? My favorite foreign writer is Mark Twain. Mənim sevimli yazıçım Mark Twain-dir. Üşallah fərqli cavablar da verə bilə bilərsiniz. Öz sevdiyiniz yazıçıları yaza bilərsiniz. Təbii ki, bu nümunə olaraq verilib. Exercise 2. Look at the pictures of famous people on the page. 102 and say. Dil şəkillərə baxın uşaqlar, öncəki səhifədəki şəkillərə deyil, baxın səhifə 102-dəki və deyin, onlar kimdir? Who are they? They are famous writer. Onlar kimləridir? Mən cavab olaraq yazmışam, they are famous writer. Onlar məşhur yazçılardır. Why are they famous? Niyə onlar məşhurlardılar? Because they wrote many interesting works. Çünki onlar çoxlu maraqlı əsərlər yazıblar. Uşaqlar, works burada işləmək yox, əsər mənasındadır. Biraz exercise Səri işləmə 3. 3 Pair work. Cütlərlə iş. Read and act the dialogue with your partner. Oxu və yoldaşınla bunu canlandır. Hello Elmin. Salam Elmin. Hello Nazrin. Salam Nazrin. Nice to see you. Səni görməyə məmnunam. Nice to see you too. Mən də səni görməyə məmnunam. Look at the picture. Şəkllə bax. This is my favorite writer. Bu mənim sevimli yazçıdır. What is his name? Onun adı nədir? His name is Süleyman Sani Axundov. Onun adı Süleyman Sani Axundovdur. I see, men görəm. Which your favorite book? Sənin sevimli kitabın hansıdır? My favorite book is Ahmed and Malika. Mənim sevimli kitabım Əhməd və Mələikədir. Who is your favorite writer? Sənin sevimli yazıçın kimdir? My favorite writer is Charles Dickens. Mənim sevimli yazıçım Charles Dickensdır. Which your favorite book? Sənin sevimli kitabın hansıdır? My favorite book is Oliver Twist. Mənim sevimli kitabım Oliver Twist-dir. Oh, I see. Oh, mən görəm. Let's go and take our favorite books. Gəldik öz sevimli kitabımızı gətirək. Great, əla. Exercise 4, çalışma 4. Pair work, cütlərləş write the dialogue about your own favorite writer and book deyir ki özün üçün yəni cütlə yoldaşınla işləyəcəksiniz və özünüz üçün uşaqla dialoq düzəldəcəksiniz ki öz sevimli yazıcınız və kitabınız haqqında nəzrin elmin nümunəsi kimi dialoq yazmalısınız keçin növbəti səhifəyə Uşaqlı exercise 5, yəni çalışma 5-də nə edəcəksiz? Burada types of book, yəni kitab növləridir. Sport, idman, nature, təbiət, animals, heyvan, plants and flowers, bitki və güllər, countries, ölkələr, place of interest, maraqlı yerlər, children's life, uşaqların həyatı, computers, kompüter, short story, qısa hekayələr, tales, nağla, jokes, zarafatlar. Yəni burada hansını xoşlayırsa, bu növ kitabı xoşlayırsa, qabağında like işarəsini qoydu, like qabanı tik qoyacaqsınız, işarə qoyacaqsınız. Əgər xoşlamırsınızsa dislike-ın qabanını qoyacaqsınız. Məsələn, kompüter haqqında oyunu xoşlamırsınızsa, kompüterdən, kompüterlə haqqında oxumağı xoşlamırsınızsa, bunun qabanında görürsüz ki, uşaqlar trik qoyublar ki, xoşlamırlar. Amma heyvanlar haqqında oxumağı xoşlayır, bunun qabağında qoyublar ki, xoşlayırlar. Hansını xoşlayırsa da qabağında, onun qabağında quş görürsüz. Hansını xoşlamırsa da digərtərəfində qoş, digə qoş qoyacaqsınız, yəni trik qoyacaqsınız. Misalda da verib uşaqlar example, my partner likes to read about animals' life. Mənim yoldaşım heyvanlar haqqında oxumağı xoşlayır. Heyvana həyat haqqında oxumağı xoşlayır because he she loves animals and has some pets. Çünki onun he she, yəni qadınsa qadın qoyacaqsa, kişi isə kişinin qoyacaqsa, yəni oğlan-qız fərqi varsa, yəni oğlan yoldaşınızsa he qoyacaq, qadın yoldaşınızsa yəni qız yoldaşınızsa she-ni qoyacaqsınız. Çünki onun ə, bir neçə ev heyvanı var. But she he doesn't like to read about computers. Çünki amma o kompüter haqqında oxumağı xoşlamır because Exercise 6. Say are not in the exchange. Görürsüz uşaqlar, trikdə heyvanların həyatı haqqında, yəni animals life-ın qabanı tik qoymuşdu, ama dislike-dasa kompüterin qabağına qoymuşdu. Ona görə o formada verib, siz də bu formada yaza bilərsiz. Exercise 6, çalışma 6, pair work, cütlərlə iş. Look at the pictures and describe it. Şəkllə bax və onu təsvir et. These questions can help you. Bu suallar sizə kömək edə bilər. Who do you see in the picture? Şəkildə kimi görürsüz? Mən səhərdə uşaqlara demişəm, qeyd etməşəm, rahat olsun deyə. I see a woman and two children in the picture. Mən şəkildə bir qadın, iki uşaq görürəm. Where is the family sitting? Ailə harda yerləşdirilib? They are sitting near a fireplace. Onlar sobanın yanında yerləşiblər. Are they happy or sad? Onlar xoşbəxtdir yoxsa gəmli? They are sad. Onlar gəmginlər. Are their clothes new or old? Onların paltarları yenidir yoxsa köhnə? The clothes are old. Onların paltarları köhnədir, uşaqlar. Burada old sözünə d hərfi düşüb, texniki səhvdir. Which play by Süleyman Saini Akhundov in this picture from? Deyirik, bunlardan hansı Süleyman Saini Akhundovun əsəridir mənasını soruşur uşaqlar. Təbii ki, e, ikinci variant doğrudur. Əhməd və Mələkə, bu Əhməd və Əlmələkə Süleyman Saini Akhundovun əsəridir. Ona görə Keçiniz, bəcəfiyə, uşaqlar, bu testi oxumalıyıq. My name is Nazrin. Mənim adım Nəzrin dir. I study at school. Mən məktəbdə oxuyuram. I am 13 and I like reading books. Mənim 13 yaşım var və mən kitab oxumağı xoşlayıram. My favorite writer is Suleyman Saini Akhundov. Mənim sevimli yazıçım Süleyman Saini Axundovdur. I often go to school library and take Books from the library. Mən tezis məktəb kitabxanasına gedib oradan kitablar götürürəm. My favorite books is Ahmed and Malika. Mənim sevimli kitabım Əhməd və Mələikədir. Malika is Ahmed's sister. Mələikə Əhmədin bacısıdır. Ahmed is 10 and Malika is 6. Əhmədin 10, Mələkənin 6 yaşı var. Ahmed goes to school. Əhməd məktəbə gedir. They don't have a father. Onların atası yoxdur. They have a mother. Onların anası var. The mother's name is Xadica. Onların anasının adı Xadicadır. They have a house. Onların bir evi var. Are these sentences true or false? Uşaqlar bu cümlələrin doğru və ya səhv olduğunu soruşur. Biz təbii ki, bir-bir oxuyacağıq. Hansı doğrudursa true, yəni T, hansı səhvdirsə false, yəni S. False-nu qoyacağıq. Bildiyimiz kimi uşaqlar true doğru, demək də false səhv və ya həm uşaqlar quş və ya x işarəsi qoya bilər, sizə necə rahatdırsa. Naznin likes reading books. Naznin kitab oxumağı xoşlayır, təbii ki bu doğrudur, true qoyuruq. Naznin is Ahmed's friends. Naznin Əhmədin dostudur. Bu səhvdir, təbii ki, çünki Əhmədin bacısı Mələk idi, Əsədən bəs olunurdu. Mələk and Ahmed are Khadija's cousin. Mələkə və Əhməd Xədicənin əmi uşağı, dayı uşağı deyə bilərlər. Təbii ki, bu səhvdir, çünki Xədicə onların anası idi. Süleyman Xan Axundov iznəzrin sifadır. Süleyman Xan Axundov Nəzrin atasıdır. Bu səhvdir, təbii ki, fosqoyur. Xadja is works at a school library. Xədicə deyir ki, məktəb kitabxanasında işləyir. Təbii ki, bu da səhvdir. Yəni belə uşaqlar keçə növbətə səhvəyə. Do you know the writers in the following photos? Diki bu ə, şəkillərdəki yazçıları tanıyırsınız? What are their names? Onların adları nədir? Matsi Portes Vizier writers namesdir ki, adlarla şəkilləri uyğunlaşdırın uşaqlar. Açin e, Sembəyli D şəkilinə uyğun gəlir. Mikar Rəzaqulzadə B şəkilinə uyğun gəlir. Süleyman Xan Axundov C şəkilinə uyğun gəlir. Abdullah Şaiq E şəkilinə yəni A hərfinin şəkilinə uyğun gəlir. Süleyman Rəhimov İ e şəkilinə, yəni İ e hərfinin şəkilinə uyğun gəlir. Sonra exercise 11 çalışma 11. Burada uşaqlar mən writer yazçını qeyd etmişəm ilk öncə. Daha zor xarakterini qeyd etmişəm. Əhməd and Məvəki, təbii ki, bu Süleyman Səyin Axundova. Story about Kish Jack Londona aiddir. Sonra The Adventures of Tom Sawyer, Tom Sawyer macəraları kitab də Mark Twaina aiddir. İndi onların xarakterləri, yəni orada oynayan rollardan bəhs olunur. Təbii ki, Seyman Rəhimovun əsərində Qurban, Şah Məhəmməd, Xan Məhəmməd, Bəy Məhəmməd oynayır. Yəni onlar rol alır orada. Sonra Əhməd və Mələkə də Mazda, Əhməd Ənd Mələkə, Ana və Əhməd və Mələkə rol alır. 3-cüdə isə də Keş closh, mastoq, yəni adları bunlardır. Sonra gəldi Abdullah Şaigin əsərində isə uşaqlar Father and Three Sons, ata və üç oğulundan bəhs olunur. Tom Sawyerin macərasında isə Tom, Becky Finn və bir neçə bundan əlavə bir neçə insanda adından bəhs olunur. Ə, sonra exercise ilə develop çalışmaq on ki, use the information from exercise 10 and make up dialogue. Deyir ki, ə, ə, çalışma ondakı ə informasiyadan istifadə edərək dialoq qurun. Role play ilə biz yop partner. Həmindir dialoqu yoldaşınızdan canlandırın. Belə uşaqlar, inşallah ki, izahım aydın oldu. Hər hansı bir probleminiz olarsa, dəy bölməsinə qeyd edin. Bu dəfəki dərsimiz çoxdur, uşaqlar. Narada onun da bu dərsi 2-3 dərsə verirlər, müəllədlər normaldır. Sadəcə video formatında bir dərsə yerləşdirdik. Çalışmalar məsələt görərdim ki, özünüz sərbəst işləyib sonra cavablara baxasınız. Başqa hər hansı bir sualınız olarsa, rəy bildirməsinə qeyd etməyi unutmayın. See you next lesson. Növbəti dərsdə görüşənədək.